Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətinin fəxri sədri Professor Kamran Musayev birinci Türk Dövlətləri Kardioloji Qurultayı barədə danışıb. Bugün Gülüstan Sarayında tarixi anlar yaşayırıq. Möhtərəm Cənab Prezidentimiz də qeyd etmişdi, Türk dünyası bizim ailəmizdir. Bugün Gülüstan Sarayında bu böyük ailənin, həkimlərinin, kardioloqlarının və kardiocərrahilərinin birliyini görürük. Bunun da ən əyani nümunəsi sizin də gördüyünüz kimi 6 qardaş ölkədən, Türk Dövlətləri Təşkilatına üzv olan 6 qardaş ölkədən olan nümayəndələrin hamısı öz ana dilində çıxış etdi, ana dilimizdə çıxış etdi və düşünürəm ki, bu kardioloqların, kardiocərrahiyyələrin, səhiyyə işçilərinin başlatdığı bu hərəkat bizim məhz dildə, fikirdə, işdə birliyə doğru gedən bu qutsal yolumuzda çox böyük bir addımdır. Bu yolda hamımıza uğurlar arzulayıram. Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin icraçı direktoru Vali Hüseynov da Səhiyyə Televiziyası ilə qurultay haqqında düşüncələrini paylaşıb. Düşünürəm ki, belə bir konferansların, qurultayların keçirilməsi hər iki və bütün dövlətlərin səhiyyə işçilərinə, həkimlərinə çox böyük faydası var. Bu həm ölkələri yaxınlaşdırır, eyni zamanda bu sahədə olan mütəxəssislərin bilik və bacarıqlarının mübadiləsinə gətirib çıxarır və bu şəkildə bütün sahələrdə inkişaf olur. Bugünkü birinci Türk dövlətlərinin kardioloji qurultayının gedişatına uğurlar arz edirəm və həqiqətən də bu çox lazımdır həm Türk dünyasına, həm də Azərbaycan səhiyyəsinin inkişafına çox böyük tövbə verməsinə inanıram və çox lazımlı bir tədbirdir. Eyni zamanda bizim sahədə, hematologiya sahəsində də bu tədbirlər keçirilir və çalışırıq ki, belə tədbirlərdə həm gənc mütəxəssislərimiz yetişsin, həm bunların müzakirələri, eyni zamanda beynəlxalq səviyyədə olan elmi işlərin görülməsinə təkan versin və beləliklə, hər gördüyümüz bir işi beynəlxalq şəkildə reytingli həm jurnallarda, həm də bir çox ölkələrin konferanslarında bizim də mütəxəssislərimiz orada iştirak eləsin. Elmi Tədqiqat, Travmatologiya və Ortopediya İnstitutunun baş həkimi, tibb üzrə fəlsəfə doktoru Kamil Eyvazov təəssüratlarını bölüşüb. Bu günləri birinci Türk Dövlətləri Kardioloji Qurultayında iştirak edirik. Bu çox sevindirici bir haldır ki, bugün Azərbaycanda da yüksək səviyyədə bu cür tədbirlər keçirilir. Bu tədbirlər sadəcə kardioloji cəmiyyəti üçün deyil, bütün səhiyyə sistemi üçün önəmlidir. Bu, qarşılıqlı olaraqdan əlaqələrin inkişaf eləməsinə, elmin inkişafına, kadr hazırlanmasına xidmət edən bir tədbirdir. Akademik hissəsinə baxdığımızda proqram çox zəngindir və bu zənginlik yəni bizə öz təcrübələrimizi paylaşmağa, Türk dünyasından olan həmkarlarımızın təcrübələrini öyrənməyə imkan verir və eyni zamanda bu, yəni adından da görsəndiyi kimi bir Türk dünyasının vahid bir mərkəzlə birləşməsinə xidmət edir. Və mən düşünürəm ki, və bu cür tədbirlər gələcəkdə də inkişaf edəcək və davam etdiriləcək. Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Ramil Əliyev də Səhiyyə Televiziyasına qurultayla bağlı fikirlərini bildirib. Cəmiyyət olaraq 2004-cü ildən itibarən yaradılmışıq. Cəmiyyət olaraq artıq bu toplantılar çox keçirdirik. Amma bugünkü toplantı çox qürur verici və sevindirici bir toplantı oldu ki, Türk dövlətlərinin bütün kardioloqları hamısı bir yerdə toplandılar və ümumi Türk soyunun, Türk dövlətlərinin bir olmasını göstərdilər. Sevindirici bir haldır ki, bizim Respublikamızın aparıcı qurumları və həkimləri bu toplantıda iştirak edirlər. Sevindirici bir haldır və bu qurultaya uğurlar arzu edirəm. Ümumilikdə 3 gün davam edən qurultaya mindən artıq yerli və xarici mütəxəssis qatılıb.